İndi izləyəcəyiniz video dərslər keyfiyyətində, DİM testlərindən onlayn hazırlığa qoşulmaq istəyirsinizsə, gördüyünüz nömrəyə zəng edin və bizə qoşulun. Salam əziz və hörmətli 8-ci sinif şagirdləri. Bu video dərsimizdə səhifə 44 və 45-dəki Pifaqor teoreminin tətbiqinə aid tapşırıqları həll edəcəyik. Məsələ 34. Şəkildə evin damının quraşdırılmasında istifadə edilən konstruksiya göstərilmişdir bu konstruksiya. Birinci, bu konstruksiyada X və Y-də işarə edilmiş dəmir çubuqların uzunluqlarını tapın. Birinci hissəni həll edək. Deməli, bunun üçün X və Y-i tapmaq üçün bu 1 metr olan hissədən döşəməyə paralel düz xətt çəkək. Deməli, bu 1 metrsə, burada 1 metrdir. Ümumi 5 idisə, 5-dən 1-i çıxırıq, bura qalır 4. Deməli, bu hissə 3-dürsə, bu hissədə 3-dür. İndi X-i tapaq. Deməli, bu perpendikulyar, 3 və 4 katetlər, X isə damı örtüyünün bir hissəsi. X bərabərdir. Kök altda 3-ün katetlərin kvadratları cəm. 3-ün kvadratı üstə gəl 4-ün kvadratı. 3-ün kvadratı üstə gəl 4-ün kvadratı üst bərabərdir. Kök altda 9 üstə gəl 16. O da bərabərdir. Kök altda 25. 25-dən də çıxır bərabərdir 5. X bərabərdir 5 metr. İrqi tapmaq üçün. Bu nöqtədən bir paralel düz xətt çəkirik döşəməyə. Deməli, bu hissə 2-dirsə, bu hissə də 2. Bütün bu damın təpəsindən yerə qədər məsafə 5 idisə, bura 2 idisə, bura düşdü 3. Əgər bura, bu hissə 4-dirsə, bu hissə də 4. Yəni, ilgi tapmaq üçün katetlər, bu 90 dərəcə. İlgi tapmaq üçün bu katetlərin kvadratları cəmini toplamalıyıq. Y bərabərdir kök altda bu katetin kvadratı 3-ün kvadratı üstə gəl bu katetin kvadratı 4-ün kvadratı. O da bərabərdir kök altda 9 üstə gəl 16, o da bərabərdir kök altda 25, o da bərabərdir 5. Y bərabərdir 5 metr. X və Y-i tapdıq. İndi keçək ikinci suala. Bu çubuqlar arasındakı bucağın növünü müəyyən edin. Bunun üçün biz bu təpə nöqtələri birləşdirməliyik. Deməli, deyir bu çubuqlar arasındakı bucağın növünü. Bu bucağı soruşur bizdən. Növünü iti bucaqdır, yoxsa kör bucaqdır. Ona görə bu nöqtəni birləşdirək. Bunu da adlandıraq. A, B. Görək, A, B kvadratı X və Y-in kvadratları cəmindən böyükdür və ya kiçikdir. Yəni, X kvadratı üstə gəl Y kvadratı ilə A, B kvadratını müqayisə etməliyik. X kvadratı, 5-in kvadratı üstə gəlinsin. İndi AB-ni tapmaq lazımdır bizə. 5-in kvadratı üstə gəl, bu da 5-in kvadratı. AB-ni tapmaq üçün neyə bilərik? AB-ni tapmaq üçün buradan çəkdiyimiz bu düz xətti uzadarıq. Deməli, ümumi olur 7 metr. Burada bu hissə 1-dirsə, bu hissə 2-dirsə, bu hissə olur 1. A, B-ni tapmaq üçün A, B hipotenuzdur. A, B bərabərdir kök altda bu katetin kvadratı, yəni 3-lə 4-ün cəmi. 7-nin kvadratı üstə gəlinsin, bu hissədə 1. 1-in kvadratı bərabərdir kök altda 49 üstə gəl 1 bərabərdir kök altda 50. İndi bunu müqayisə edək. 5-in kvadratı üstə gəl 5-in kvadratı bu da kök altda 50. AB-də kök altda 50-nin kvadratı.
Buradan da alınır ki 5'in kvadratı 25, 5'in kvadratı 25, 25 ile 25'in cəməli, kök altı 50'nin kvadratı da 50. Deməli bunlar bir-birinə bərabərdir. Bunu adlandırsaq O, deməli bucaq A, O, B bərabər də olur. Deməli iki tərəfin kvadratları cəm üçüncü tərəfə bərabərsə, bu bucaq 90 dərəcədir. Bucaq A, O, B bərabərdir 90 dərəcə. Bu ikinci hissə məsələnin. Bu da birinci hissəsi. Görə üçüncü hissədə nə deyilir? Metalın təqribən 2% iskiyə gedirsə, bu konstruksiya cəm neçə metr dəmir çubuq işlənər? Cavabı %1-lərə qədər yuvarlaqlaşdırın. Deməli, bu birinci, bu oldu ikinci. İndi baxaq üçüncü suala. Üçüncü sualda deyilir ki, metalın təqribən 2% iskiyə gedirsə, bu konstruksiya cəmi neçə metr dəmir çubuq işlənər? Cavabı %1-lərə qədər yuvarlaqlaşdırın. Deməli, tənasüb quraq. 10 metr damı işlənibdir, 2% itkiyə gedibdir. Biz nə qədərdir bilmirik, hamısını 100 götürürük. Yəni, tutaq ki, x metr işlənibsə o 100%-dir. Amma itkiyə gedəndən sonra 10 metri qalıbdır. 10 metr 2% itkiyə gedibsə, 98%, bu tənasibi bu şəkildə qura bilərik. Yəni, x metr 100% isə bütün metal işlənən, itkiyə gedəndən bir yerdə 10 metr gedibdir, 2% itkiyə gedib, qalıb 98%. Burada tənasibi quraq. Tənasibi faiz məsələlərində bu şəkildə də qurmaq mümkündür. X-ın 98-ə hasili, onun 100-ə hasili, düz mütənasib asılılıqda. Yazırıq 98x bərabərdir 100 vurulsun 10. X bərabərdir 100 vurulsun 10. Yəni 10.000 bölünsün 98. O da təqribən bərabərdir 10^1204. %1-ə qədər deyəndə bura qədər yuvarlaqlaşdırasıyıq. 4-ü atanda 0-ın üstünə heç nə gəlmir. 5-dən balaca olduğu üçün bərabərdir 10^2 metr. Deməli 10^2 metr dəmir işlənib. 10^2 metr, yəni 10 metr 20 santimetr. 10 metr 20 santimetr metal lazımdır. 10 metr 20 santim metal lazımdır. 10^1-lərə qədər yuvarlaqlaşdırdıq. Sonra nömrə 35 gəlir. Ümumiləşdirici tapşırıq. Burada bu fiqurun, bu spiral formalı fiqurun qurulmasındakı ölçüləri göstərir. Ona uyğun məsələ, məsələ 36. Şəkildəki Teodor spiralına görə tapşırıqları yerinə yetirin. A bəndi, düzbucaqlı şbucaqların hər birinin hipotenuzunun hansı ədədin kvadrat kökü olduğunu müəyyən edin. Deməli, birinci, bu da 1, bu da 1. İkisi katet. Kök altda 1-in kvadratı üstə gəl 1-in kvadratı. Kök altda 1-in kvadratı üstə gəl 1-in kvadratı bərabərdir. Kök altda 1 üstə gəl 1 bərabərdir. Kök altda 2. Birinci hipotenuz oldu kök altda 2. İndi ikinci hipotenuz tapmaq üçün. Kök altda 2-nin kvadratı üstə gəl 1-in kvadratı. Bu hipotenuz tapmaq üçün. Kök altda 2-nin kvadratı üstə gəl 1-in kvadratı. O da bərabərdir. Kök altda 2-nin kvadratı 2, 1-in kvadratı 1 eləyir. Kök altda 3. Bu oldu kök altda 3. Növbətisinə baxaq. Bu katetdə bu katetin kvadratları cəmi bu hipotenuzun kvadratına bərabərdir. Yəni kök altda 3-ün kvadratı üstə gəl bu katetin 1-in kvadratı. Bu da eləyəcək kök altda 3-ün kvadratı 3, 1-in kvadratı 1. Kök altda 4, o da bərabərdir 2. Kök altda 4, bu da elədi 2. Kök altda 4 kimi də yaza bilərik bunu. 2, onu da yaza bilərik, bərabərdir, kök altda 4 şəklində yaza bilərik. İndi bu hipotenuzu tapmaq üçün 2-nin kvadratı ilə 1-in kvadratını tapmalıyıq.
2'nin kvadratı üstüne gel, bu katetin kvadratı 1'in kvadratı. Bu da 4 üstüne gel 1 eləyir, kök altta 5. Bu katet elədi, bu hipotenuz elədi, kök altta 5. Bu hipotenuzu tapmaq üçün kök altta 5'in kvadratı ilə 1'in kvadratını toplamalıyıq. Kök altta 5'in kvadratı üstüne gel 1'in kvadratı. O da bərabərdir. Kök altta 5'in kvadratı 5. 1'in kvadratı 1 elədi. Kök altta 6. Bu hipotenuz da elədi. Kök altta 6. Bu hipotenuzu tapmaq üçün bu katetdə bu katetin kvadratları cəmi. Yəni kök altta 6'nın kök altta 6'nın kvadratı üstə gəl 1'in kvadratı. O da bərabərdir. Kök altta bu 6, bu da 1. Kök altta eləyir 7. Bu da elədi. Kök altta 7. Sonra ikinci bəndində nə deyir? Kvadrat kökü kalkulatorun köməklə onda birlikləri, onda bir dəqiqliklə hesablayın. B bəndi. Birinci, kök altta 2'ni onda bir dəqiqliklə hesablayanda kök altta 2'ni tapa. Kök altta 2 bərabərdir təqribən. 1 tam %41, təqribən 1 tam %41. Bizə deyir neçəyə qədər? Onda bir dəqiqliyə, onda 1'e qədər yuvarlaqlaşdıranda 4'e qədər. 1 atanda işinə gəlmir üstünə, təqribən bərabərdir 1, onda 4. Sonra kök altta 3'ü hesablayaq. Kök altta 3 bərabərdir 1 tam %73. 1 tam %73, onda 1'e qədər yuvarlaqlaşdıranda 1 tam onda 7. 2 daha 2'dir, kök altta 4, 2'dir. Kök altta 5'i hesablayaq. Kök altta 5 bərabərdir təqribən. 2 tam %20, 2 tam %24, o da bərabərdir. Onda 1'ə qədər yuvarlaqlaşdıranda 2 tam onda 2. Kök altta 6'ını hesablayaq, təqribən bərabərdir. Kök altta 6, 2 tam %449, 2 tam %1449, o da bərabərdir. Onda 1'e qədər yuvarlaqlaşdıranda 2 tam onda 4. Kök altta 7'ni hesablayaq. O da bərabərdir təqribən 2 tam %645, 2 tam %645, onda 1'e qədər yuvarlaqlaşdıranda 2 tam onda 6. Bu oldu A bəndi, bu oldu B bəndi. Görək C bəndində nə deyir? Hər bir hipotenuzun uzunluğunu xətkeşlə ölçün. Onu özünüz ölçə bilərsiniz. B və C bəndinin nəticələrini müqayisə edin. Da bunları özünüz eləyə bilərsiniz. Biz keçək nömrə 1, səhifə 45-ə əzvə dəyərli şagirdlər. Nömrə 1-də deyilir. Aşağıdakı üç bucaqların verilməyən tərəfini bu ədədlərə uyğun sabit Pifaqor üçlüyünün formasında tapmaqla hesablayın. Göstəriş verilən ədədlərin ortaq bölənini tapın. 15 və 39 bunlara ortaq bölən. 15-i göstərə bilərik. 3 vurulsun 5 kimi. 39-u göstərə bilərik. 3 vurulsun 13 kimi. Biz deməli 5 və 13-ə uyğun bu kateti tapıb 3-ə vursaq, həmin katetin ölçüsünü tapmış olarıq. Bu hipotenuzdur. Deməli, x bərabərdir. Kök altta hipotenuzun kvadratından bu katetin kvadratını çıxmalıyıq. 3-ü nəzərə almadan sonra tapdığımız qiyməti 3-ə vuracaq. 13-ün kvadratı 169. Bu hipotenuzun kvadratından bu katetin kvadratı çıxılsın. 5-in kvadratı da 25. Bunu 25 kimi yazaq. 25 kimi. O da bərabərdir. 169-dan 25 çıxanda kök altta 144. O da bərabərdir. 12. 12, 12-ni 3-ə vuracaq. X bərabərdir. 3 vur. 12 bərabərdir. 36. Burada x-i tapmaq üçün göstəriş verib ki, ortaq bölənini tapın. 20 ilə 52 ortaq bölən 4. 4 vur 5. 52 bərabərdir. 4 vurulsun 13. Deməli, x tapmaq üçün biz
5 ilə 13-ü nəzərə alıb, tapıb aldığımız cavabı 4-ə vuracağıq. Deməli, burada x bərabərdir kök altda. Bu hipotenuzun kvadratı 13-ün kvadratı çıxılsın, bu katetin kvadratı 5-in kvadratı. O da bərabərdir kök altda 169 çıxılsın 25, o da bərabərdir kök altda 144, ondan da çıxır 12. 12 çıxdısa 12-ni 4-ə vurmalıyıq. O da bərabərdir 4 olsun. 12 bərabərdir 48 də bu katet. Keçək C bəndinə. Yenə ortaq vuruqlar 30 və 78-ə. 6-nı göstərə bilərik. 30-u göstərək 6 vurulsun 5 kimi. 78-i göstərək 6 vurulsun 13 kimi. Burada 13-ə və 5-ə uyğun bu katetin qiymətini tapıb 6-ya vura bilərik. X bərabərdir kök altı hipotenuzdur. 169 13-ün kvadratı çıxılsın 5-in kvadratı 25. O da bərabərdir kök altı 144. O da bərabərdir 12. Deməli, tapdığımız 12-ni də 6-ya vurmalıyıq. X bərabərdir 6 vurulsun 12, o da bərabərdir 72. Bu soruşulan tərəf 72 oldu. Nömrə 2-də deyilir. A bərabərdir 10 olarsa, Y və CY-ni tapın. Y və CY. A bərabərdir 10 olarsa. Bura 10 yazaq. Karandaşla yazaq bunu. Digərində çünki A 10-dur. Bu bucaq 60 dərəcəsə, bu perpendikulyardır. Bu bucaq 30 dərəcədir. 30 dərəcəlik bucaq qarşısındakı katet hipotenuzun yarısına. Amma bizdən Y və C-ni soruşur. Y və C-ni. Tapaq burada Y və C-i ilgi tapmaq üçün. Əgər bu bucaq 60-sa, bu 90-sa, bu düz bucaq üç bucaqdır. Bu bucaqda 30 dərəcə. 30 dərəcəlik bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Yəni, bu katet 10, hipotenuzun yarısı C olur 20. Bu ölçü üçün. C oldu 20. İndi buradan X-i tapaq. 20-ni tapdıq. X-i 20-dən X-i çıxsaq alınacaq. 20-dən X-i çıxsaq alınacaq Y. Y-i soruşur bizdən. X-i tapmaq üçün 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısı X bərabərdir 5. Y bərabərdir olacaq. Y bərabərdir bu Y. 20-dən X-in qiymətini 5-i çıxacaq. 20 çıxılsın 5 bərabərdir 15. Y-i tapdıq 15. Bir də CY-ni soruşur. CY-ni. CY-ni tapmaq üçün Pifaqor teoremindən istifadə edəcəyik. Deməli, 30 dərəcəli üç bucaq qarşısındakı katet hipotenuzun yarısıdırsa, digər böyük bucaq qarşısındakı katet onun kökdə 3-ə hasilinə bərabərdir. Deməli, CY bərabərdir 5 kökdə 3 olacaq. Yazaq deməli, CY bərabərdir 5 kökdə 3. Əgər düz bucaq üç bucaqlarda biri 30 dərəcə, biri 60 dərəcəsə, 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısı, onun yarısı 5. Böyük katet, həmin kiçik katetin kökdə 3-ə hasilinə bərabərdir. 5 kökdə 3. Bunun ikinci bəndinə baxaq, dəyərli şagirdlər. Burada bunları daha o üçün də şəkil var. Bunları qeyd eləyə bilərik. X bərabərdir 5, 10, 5 kökdə 3. Bu da oldu 20, Y-də bərabərdir 15. Keçək ikinci hissəyə. İkinci də X bərabərdir 8 olarsa. 8 olarsa A, B. Deməli, bu bucaq 60-sa, bu 90-sa, bu 30 dərəcədir. 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısı 8-dirsə, 8 16-nın yarısıdır. A oldu 16. A bərabərdir 16. İndi B-ni soruşur. Biz bunun üçün bu 60-sa, bu 90-sa 60-ını digər bucaq 90-dan 60-ı çıxırıq 30. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısı.
C-ni tapırıq deməli 16 saat C bərabərdir 32. Görək B-ni. Bu 30 dərəcə 60 dərəcə. 30 dərəcəlik bucaq qarşısındakı katet 16 isə 60 dərəcəlik bucaq qarşısındakı katet 16 kökdə 3-dür. Kökdə 3-ə hasilə. B bərabərdir 16 kökdə 3. Bir də Y-i soruşur. Y-i tapmaq üçün biz buranı bütün 32 tapdıq, bu hissəni 8 tapdıq. Deməli, Y bərabərdir 32-dən çıxmalıyıq 8-ə. O da eləyir 24. Burada A-nı da tapdıq, B-ni də tapdıq, Y-i də tapdıq. Nömrə 3-də deyilir. Şəkildə verilənlərə görə məhsulların qiymətini tapın. Bu 30 dərəcə, bu 60 dərəcə, bu 90 dərəcə isə bu bucaq 2 bucağın cəmi 90 dərəcə bucaqdır. Bu da 30. Əgər 30 bucaq 30 dərəcəyə bucaq qarşısındakı katet 3 kökdə 2-dirsə, Y-i tapmaq üçün kiçik katetin kökdə 3-ü hasili Y bərabərdir 3 kökdə 2 vurulsun kökdə bak bunun kökdə 3-ü hasili. O da bərabərdir 3 kökdə 2 vurulsun 3 ikisinin bir kökün altında yaza bilərik 3 kökdə 6. Y oldu 3 kökdə 6. X-i tapmaq üçün 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısı olduğu üçün bu 3 kökdə 2 isə bunun 2 misli. X bərabərdir 6 kökdə 2. Digər üç bucağa baxaq. 45 isə bu 90 isə digər bucaq da 45 dərəcə. Bərabər yanlı, düz bucaqlı üç bucaq. Deməli, hipotenuz bu katetin kökdə 2-yə hasili. X-i tapmaq üçün, kökdə 2-yə hasil olduğu üçün 12-ni kökdə 2-yə bölsə X-i taparıq. 12 bölünsün kökdə 2. Bunu da məxrəci ilə sənaqdan azad edək. Sürətlə məxrəci kökdə 2-yə vuraq. Kökdə 2 vur, kökdə 2, 12 kökdə 2, o da bərabərdir, 12 kökdə 2, kökdə 2-ni kökdə 2-yə vuranda 2 eləyir, 12 ilə də 2 ixtisarı gedir, bura düşür 6, eləyir 6 kökdə 2, x oldu 6 kökdə 2, bu da elədi 6 kökdə 2. Keçək bunun 3-cü və 4-cüsünə. Üçüncüdə, bucağı verib 60 dərəcə, bu 90 dərəcə, bu iki bucağın cəmi 90, 90-dan 60-ı çıxırıq, 30. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısı, 24-sünün yarısı 12. X-i tapmaq üçün 60 dərəcə bucaq qarşısındakı katet, böyük katet, kiçik katetin kökdə 3-ü hasili, 12 kökdə 3. İndi dördüncü belə bir şəkil veribdir. Bunun üçün belə bir, bu bərabər yanlış bucaqdır. Buradan bir hündürü endirə bilərik. Bu bucaq olur 90 dərəcə. Deməli, 21 pütöv, 10, deməli, buradan bura 21. Buradan bura 11. Pütöv elədi 32. 21 ilə 11, 32. 32-dirsə, bərabər yanlış bucaqda hündürlük həm də mediandır. Deməli, tərəfi yarı bölür. 32-nin yarısı 16. Bunu da götürək biz. Bu 11 isə bunu da götürək. X götürək. Bu katet hər iki bucaq üçün ortaqdır. X kvadratından 16-nın kvadratını çıxsaq bu katet alarıq. Yəni, kök altda yazaq. Kök altda. Yəni, kvadratla yazaq. X kvadratı çıxılsın. X kvadratından, bax, bu katetin kvadratını çıxsaq, 16-nın kvadratı bərabərdir bu katet. O cümlədən bu üç bucaqda. Bunu X götürə bilmərik. Bunlar X-dirsə, 11. Deməli, 11 idi bu, bura isə. Pütövdə 16. Bu isə 16-dan 11-i çıxırıq, bura olur 5. Bunu tapmaq üçün əvvəlcə bu hündürlüyü tapaq. Deməli, bu da bərabərdir. 13-ün kvadratından 5-in kvadratını çıxanda bu hündürlüyü tapacaq. Onu ayrıca yazaq. H bərabərdir. Bunu H adlandıraq.
Bu hipotenuz 13'ün kvadratı çıxılsın. Bu katetin kvadratı 5'in kvadratı h kvadratı bərabərdir. 13'ün kvadratı 169, 25, 5'in kvadratı 144. Deməli, x kvadratı minus x kvadratının 16'nın kvadratını çıxanda alınır h kvadratı. H kvadratı 144. İndi yaza bilərik, x kvadratı minus 16'nın kvadratı 256 bərabərdir. H kvadratı da 144. X kvadratı bərabərdir 144 üstə gəlinsin 256 X kvadratı bərabər daha doğrusu H kvadratı bu X götür bu X'dir deməli doğrudan da bu X'dir X kvadratı bərabərdir 400 X bərabərdir kök altda 400 o da bərabərdir 20 Hər bir hündürlüyü tapdıq hər bir tərəfi yan tərəfi tapdıq 20 Deməli, burada necə elədik? X kvadratından çıxdıq, 16'nın kvadratı alınır H kvadratı. H kvadratını tapmaq üçün buradan yarı bölüb, 32'ni yarı böləndə buradan bura 16. 16'nın bu hissəsi 11-dirsə, bura düşür 5. Deməli, 13'ün kvadratından 5'in kvadratını çıxsaq, H kvadratı olacaq. H kvadratı bərabərdir. 13'ün kvadratı çıxsın, 5'in kvadratı 144. Burada H kvadratının yerine 144'ü yazdıq. X kvadratı minus 16'nın kvadratı 256, 144. Burada da X'i tapdıq. 20. Nömrə 4'də deyilir. Düz bucaqış bucağın tərəfləri üzərində qurulmuş yarım dairələrin sahələrini tapın. Bu sahələr haqqında ümumiləşdirilmiş fikir yazın. Deməli, birinci bu dairənin sahəsini tapaq və yarı bölək. Əgər buradan bura 3-dürsə, R bərabərdir, bu diametr düş. R bərabərdir 1.5. Birincisi üçün, bu birinci üçün, birinci R bərabərdir 1.5. Dairənin sahəsi pi R kvadratı ilə hesablanır. Deməli, bu dairənin yarısıdır. 2-də 1 pi R kvadratı bərabərdir 2-də 1, R də 1.5 vurulsun, 1.5-in kvadratı vurulsun pi. O da bərabərdir. 2-də 1 vurulsun, 1.5-in kvadratı 2.25 pi. O da bərabərdir. 2.25-i sürətdə yazsaq, bura 2 yazsaq, pi-ni də yazaq, o da bərabərdir. Bunun 2.25-i 2-yə böləndə bunu kəsirsiz yazaq. 2 tam 1 tam 1.125 eləyir. 1.125 pi. 1 tam 1.125 pi. İkinci üçün. Əgər bura 4-dürsə diametr. R bərabərdir bunun yarısı 2. Deməli S bərabərdir. Burada da S yazaq. S bu S 1 olsun. S2 bərabərdir. Bu dairənin yarısı. 2-də 1 pi R kvadratı R-də 2. 2-nin kvadratı bərabərdir. 2-də 1 vurulsun 4 vurulsun pi. O da bərabərdir. 2 pi. Üçüncü. Üçüncü. Diametr bərabərdir 5-dirsə R-nin yarısı. 2 tam 10-da 5. Bu ikinci yazaq bura. Bu da üçüncü. Üçüncü də. S3 bərabərdir 2-də 1, yəni dairənin sahəsinin yarısı. Pi R kvadratı, 2 tam 10-da 5-in kvadratı da bərabərdir. 2 tam 10-da 5 vurulsun, 2 tam 10-da 5-in kvadratı 6 tam 125 pi. O da bərabərdir 3 tam 1.125 pi. Bu dairənin də sahəsi 3 tam 1.125 pi. Bir sahə bu, bir sahədə oldu bu. Bizdə buradan nə? Bu sahələr haqqında ümumiləşdirilmiş fikir yazın. Deməli, bu oldu 2 pi. Bu oldu 1 tam 1.125 pi. Bu da 3 tam 1.125 pi. Deməli, bu sahədən bu sahəni çıxanda alınır 2 bu katetin sahəsi alınır. Bu
Deməli, bunun sahəsi 3,125-dən 1,125-bini çıxanda 2 pi alınır. Yəni, hipotenuzu ifadə edən dairənin, yarım dairənin sahəsindən, kiçik katetin ifadə edən yarım dairəsinin sahəsindən çıxdıqda böyük katetin dairəsinin sahəsi alınır. Nömrə 5-ə. A bəndi, tərəfi A olan bərabər tərəf üç bucağın hündürlüyünü tapın. Tərəfi A. Hündürlüyü çəkək. Hündürlüyü çəksək. Bərabər tərəfli üç bucaqda hündürlük həm də mediandır. Median olduğu üçün bura olur A böl 2. Deməli, bu 60 dərəcədir. Həm də tən böləndir. 60 dərəcəni yarı bölür 30. 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısı A böl 2. Həm də median olduğu üçün A böl 2 yazdı. 60 dərəcə bucaq qarşısındakı katet həmin kiçik katetin kökdöyükü hasili. Deməli, H bizə hündürlüyü tapdı yer A bəndində. H, bunu H adlandıraq. H bərabərdir. Kökdə 3-ə vururuq. 30 dərəcə bucaq qarşısı. Deməli, böyük katet, kiçik katetin kökdə 3-ə hasili. A bölünsün 2, o da bərabərdir. A kökdə 3 bölünsün 2. B bəndində hündürlüyü H olan bərabər tərəf bucağın perimetrini tapın. Hündürlüyünü çəkək 2B bəndi. Hündürlük olsun H. Bunu veribdir. Bu bərabər tərəfli olduğu üçün bu 60. Bu da 60. Bu da 60 idi. Hündürlük həm də tən böləndir. Bu oldu 30. Deməli, bizə deyir ki, tapın perimetrini. Bu H-dırsa 30-dır. Deməli, 60 dərəcə bucaq qarşısındakı katet H-dırsa kiçik katet kökdə 3 qədər balaca. Yazırıq, H bölünsün kökdə 3, o da bərabərdir. İrasiyonalıqdanızı da deyək məxrəci, kökdə 3-ə vuraq sürət və məxrəci, burada kökdə 3, H, o da bərabərdir. H, kökdə 3, kökdə 3, kökdə, bölünsün 3. Deməli, bu katet oldu. H, kökdə 3, bölünsün 3. 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Yəni, ümumiyyətlə, bunun iki misridir. Bunun iki misri. Bu hipotenuz bunun iki misri və yaxud median yarı bölündüyü üçün bu da bu hissədə H kökdə 3 bölünsün 3 olur. Yəni, bütöv tərəf 2 H kökdə 3 bölünsün 3. İndi perimetri tapmaq üçün 3 dənə eyni tərəf 2 H kökdə 3 bölünsün 3, 3 dənə eyni tərəf. Bu tərəfdə həmin ölçüyə bərabər 2 H kökdə 3 bölünsün 3. Bunu 3-ə vuracaq, 3 dənə eyni tərəf. Bu da bütöv bu ölçü buna bərabərdir. Bu üçlər ixtisar gedər, perimetr olar 2 H kökdə 3. Hündürlük H ilə ifadə etdik, P bərabərdir. 2 H kökdə 3. Nömrə 6-da deyilir ki, şəkildə verilənlərə görə rombun tərəfini tapın. Belə bir şəkil verilibdir. Rombun tərəfini tapın. Biz əvvəlcə bu tərəfi tapaq. Biz bilir bu hündürlükdür. Deməli, bu hipotenuzdur. Bunu adlandırsaq x bərabər, x-ı tapmaq üçün hipotenuzun kvadratından katetin kvadratını çıxmalıyıq. X bərabərdir kök altda 13-ün kvadratı çıxılsın 12-nin kvadratı bərabərdir kök altda 169 çıxılsın 144. O da bərabərdir kök altda 25, o da bərabərdir 5. X oldu 5. Bunu ifadə eləsək, bu 5-dirsə, tərəfini A adlandırsaq, bu da A-dır bütöv. Bu isə, bu 5-dirsə, bütöv A-dır. Bak, bütöv A-dır. A minus 5.
Bu A'dır, bu tərəf, katet A minus 5, bu da 12. İndi buna görə Pifagor terim tətbiq edə bilərik. Bizə deyir, rombun tərəfini tapın. Bu hipotenuzdur. Bu katetlərin kvadratları cəmi hipotenuzun kvadratına. 12-nin kvadratı üstə gəlinsin. A minus 5-in kvadratı bərabərdir bu hipotenuzun kvadratına. A kvadratına. 12-nin kvadratı 144. Üstə gəlinsin. A kvadratı minus 10A üstə gəl 25 bərabərdir A kvadratı. Bu A kvadratı solda və sağda eyni işarələr olduğu üçün bir-birini islah edir. Burada yaza bilərik 144 üstə gəlinsin 25 bərabərdir 10A digər tərəfə keçsə 10A. Burada olur 169 bərabərdir 10A'ya. A'nı tapmaq üçün 169'u bölməliyik 10'a. O da bərabərdir 16 tam 10'da 9. Tərəf oldu 16 tam 10'da 9 santimetr. Hər bir tərəf 16 tam 10'da 9 santimetr. Nömrə 7'də deyilir. Tərəfləri verilən üç bucaqların bucaqlarına görə təsnif edin. Görək bucağı hansı bucaqdır? Birinci üç bucaq. Bir tərəfin kvadratı görə iki tərəfin kvadratı ilə böyük tərəfi götürək. 4'ün kvadratı üstə gəl 4'ün kvadratı burada 7'nin kvadratı. 4'ün kvadratı 16 üstə gəl 16 burada 49. 32 49. Bir tərəfin kvadratı, digər iki tərəfin kvadratları cəmindən böyüksə, bu üç bucaq, bucaqlarına görə kör bucaqlı üç bucaq. İkinciyə baxaq. Ən böyük tərəf 8 köklü 2-dir. Bu iki tərəfin kvadratları cəmindən üçüncü tərəfi müqayisə edək. 8-in kvadratı üstə gəl, 8-in kvadratı 8 köklü 2-nin kvadratı. 8-in kvadratı 64 üstə gəl, 64. Bu tərəfdə 64 dur. 8'in kvadratı 64, köklü 2'nin kvadratı 2. 128. 128, bu da 128. Bunlar bir-birinə bərabər olduğu üçün bir tərəfin kvadratı, digər iki tərəfin kvadratları cəminə bərabərsə, bu düz bucaqlı 3 bucaq. Üçüncü tərəfə baxaq. Ən böyük tərəf 21. Yəni 20'nin kvadratı üstə gəl 15'in kvadratı burada 21'in kvadratına bax. Bu 420'nin kvadratı 15'in var 225. 21'in də kvadratını yazaq. 21'in də kvadratı 441. Bu eləyir 625 bu 441. Deməli 625 441-dən böyükdür. İki tərəfin kvadratları cəmi üçüncü tərəfdən böyüksə bu üç bu üçüncü tərəfin kvadratından böyüksə iti bucaqlıdır bu. İti bucaqlı. Bunu da təyin etdik. Nömrə 8-də deyilir. Şəkildə verilənlərə görə trapeziyanın perimetrini tapın. Belə verilibdir. Perimetrini tapmaq üçün əvvəlcə bunu adlandıraq. A, B, C, D, M, bu da N. Əvvəlcə C, D-ni tapa bilərik. Bax, bu tərəf 4-dürsə, 14-dürsə, burada 14, iki paralel xətt arasında qalan hissələr bərabər. Bu hündürlük 12 isə bu da 12. Bu iki tərəfi tapsaq bunun perimetrini tapırıq. Deməli yazırıq. DC bərabərdir. Kök altda. DC hipotenuzdur bu üç bucaqda. 12'nin kvadratı ilə 9'un kvadratını topluyuruq. Üstə gəl 9'un kvadratı bərabərdir. Kök altda 144. Üstə gəl 81. O da bərabərdir. Kök altda 200. 25, ondan çıxır 15 kök. İndi AB-ni tapmaq üçün. AB bərabərdir. Kök altda hipotenuzdur bu. Bu da 90'dır. Bu katetin kvadratı ilə bu katetin kvadratları cəmi. 12'nin kvadratı üstə gəl 16'nın kvadratı. O da bərabərdir. Kök altda 144 üstə gəl 256 16'nın kvadratı. O da bərabərdir. Kök altda
400 o da bərabərdir 20. Bu tərəfdə oldu 20. İndi yaza bilərik. Perimetrin tap deyir bizə. Perimetr A, B, C, D bərabərdir 20. Üstə gəl 14. Üstə gəl 15. Üstə gəl bu 3 tərəfin cəmi 16 ilə 10, bu 3 hissənin cəmi 16 ilə 14, 30, bu da 9. 39, o da bərabərdir. 20 ilə 14, 34. 34 ilə 15, 49. 49 ilə 39, 88 millimetr oldu. Bunun perimetri 88 millimetr. Perimetr A, B, C, D. Keçək nömrə 9-a dəyərli şagirdlər. Şəkildə verilənlərə görə AD-nin uzunluğunu tapın. AD-ni tapmaq üçün iki üsuldan istifadə edə bilərik. Bu bütöviş bucaq, düz bucaq, üç bucaq. Bu da katet, bu da katet. Onun kvadratı ilə 7.5-in kvadratını tapsaq AB-ni tapırıq. AB-nin ölçüsündən 4.5 çıxsaq AD-ni tapmış oluruq. Yazaq. Əvvəlcə AB-ni tapaq. AB bərabərdir AB. Kök altda bu katetin kvadratı, gəl bu katetin kvadratı. Onun kvadratı üstə gəlinsin. BC-nin kvadratı 7 tam, onda 5-in kvadratı. O da bərabərdir. Kök altda 100 üstə gəlinsin. 7 tam, onda 5-in də kvadratını yazaq. 7 tam, onda 5-in kvadratı. 56 tam, %25. 56 tam, %25. O da bərabərdir. Kök altda 100, 56 tam, %25. 156-dan %25-dən də bundan çıxır 12.5. 12.5. AB oldu 12.5. Biz 12.5-dən 4.5-i çıxsaq AD-ni alaraq. AD bərabərdir 12.5 çıxılsın 4.5. 4.5. O da bərabərdir 8. AD oldu 8. Bunun bir yolu da var. Bu 2 verilənə görə bu 90 dərəcədir. CD-ni tapa bilərsiniz. Yəni Pifaqor teoremini tətbiq edib onun kvadratından CD-nin kvadratını çıxanda AD-ni tapa bilərsiniz. Bu üsul da var. Nömrə 10-da deyilir. Uzunluğu 12 sm olan vətərin orta nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə 8 sm. Bu məsafə 8 sm. Çevrənin radiusunu tapın. Çevrənin radiuslarını çəkib bərabər yanlış bucaqda medianın xassəsini tətbiq edin göstərişdir. Bunun radiuslarını belə çəkə bilərik. Deməli, bu nöqtəni birləşdirsək olur radius. Bunu da birləşdirsək. Bunu da birləşdirsək. Orta nöqtəsini birləşdirdiyi üçün buradan bura 12 sm-dir. 12-nin yarısı burada 6 sm, burada 6 sm. Çevrənin radiusunu tapın. Radiusu tapmaq üçün bu 90 dərəcədir. Bu da katet, bu da katet. Bunu adlandıraq O, A və yaxud R. Deməli R bərabərdir. Hipotenuzdur bu R. 8-in kvadratı ilə 6-ın kvadratını toplamayıq. Kök altda 8-in kvadratı üstə gəl 6-nın kvadratı. O da bərabərdir. Kök altda 64 üstə gəl 36. O da bərabərdir. Kök altda 100. O da bərabərdir 10 santim. Deməli, radiusu tapdıq 10 santim. Bu da 10 santimdir. Hər ikisi 10 santim. Bərabərdir 10 santim. Bu da həmin radiusdur. Bərabərdir 10 santim. Dəyərli izləyicilərim, növbəti dərslərimizdə görüşmək ümidi ilə hər birinizə yeni-yeni uğurlar və nailiyyətlər arzulayıram.
Müzik